Sabahınız xeyir A14 izləyiciləri, xəbərin dəyişməz ünvanındayıq. Öncə qısa başlıqlara nəzər salaq. Tanınmış teleaparıcı Mədəd Quliyev ilə ayrı qrup soyadını dəyişdirdi. Azərbaycanlı qız erməni ilə duet oxudu. Qatarın altına itələnən qadın həyatını itirdi. İndi isə təfərrüatı ilə tanınmış teleaparıcı Zəhra Rüstəmova soyadını dəyişib. Belə ki, Sara Xatun jurnalının noyabr-dekabr buraxılışı üçün o, Zəhra Quliyeva soyadı ilə müsahibə verib. Məlumat üçün onu da bildirək ki, aparıcı bu il Azərbaycanın milli qəhrəmanı, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi general-leytenant Mədəd Quliyev ilə ailə qurub. Sosial şəbəkələrdə yayılan bir video isə geniş müzakirəyə səbəb olub. Belə ki, videoda Azərbaycanlı qızı Aytənlə erməni qızı Kima Xudayanın erməni mahnısı olan Miq qınamasını səsləndirməsi təsvir olunub. Bunu İnstagramda erməni qruplarının biri paylaşıb. Video şərhdə erməni istifadəçiləri yazırlar. Afərin, əhsən, qoy yeni nəsil düşmənlik və qisas hisslərindən uzaq böyüsün. Pis millətlər yoxdur, pis adamlar var. İranda ermənilərlə azərbaycanlılar yaxşı dostluq edir. Rusiyada bu mümkündür və s. Xudayan auditoriya xoş sözlərinə görə minnətdarlığını bildirib. Lakin digər qəbildən şərhlər də olub. Məsələn, erməni istifadəçilərindən biri yazır. Maraqlıdır ki, yalnız ermənilər dostluqdan danışır. Azərbaycanlılardan soruşmuşsunuz, bəlkə onlar sizinlə dostluq eləmək istəmir. Xarici xəbərlərlə davam edirik. Türkiyənin sabiq baş naziri Məsud Yılmazın 38 yaşlı oğlu Yavuz Yılmazın intiharının təfərrüatları meydana çıxıb, belə ki, o epilepsiya xəstəsiymiş. Məlumatlar Yavuzun da icraçı qurumunun üzvü olduğu İstanbul Şəhər Universitetindən gəlib. Məlumatlara görə Yılmaz temporal lob epilepsiya xəstəliyindən əziyyət çəkib. Son günlər onun səhhəti kəskin şəkildə pisləşib, bu səbəbdən də stres keçirib. Leicester-də isə Britaniyalı həkimlər qeyri-adi bir əməliyyat keçirərək körpə uşağın həyatını xilas ediblər, belə ki, bu uşağın ürəyinin və mədəsinin bir hissəsi çöldə doğulubmuş. Nadir patologiya, ürəyin ektopiyası hamiləliyin 9-cu həftəsində ultrasəs müayinəsindən sonra aşkar olunub. Əvvəllər həkimlər uşağın sağ qalmayacağını ehtimal edib və hamiləliyi kəsməyə məsləhət görüblər. Ancaq qızın valideynləri buna razı olmayıb. Doğuş vaxtından bir ay əvvəl qeysəriyyə əməliyyatı ilə baş tutub. Uşağın həyatda qalması üçün 50 həkim səfərbər olub. 3 əməliyyatdan sonra ürək suyunu döş qəfəsinə yerləşdirilib. Hazırda həkimlər körpənin vəziyyətinin qənaətbəş olduğunu deyir. Rumıniyada bir metroda isə təhlükəsizlik kameralarına düşən görüntülər hər kəsi dəhşətə gətirib, belə ki, 36 yaşlı bir qadın 25 yaşlı digər qadını qatarın altına itələyərək ölümünə səbəb olub. Rumuniyanın Buxarest əyalətinin metrosunda 36 yaşlı qadın 25 yaşlı qadını reyslərin altına itələyərək ölümünə səbəb olub. Qadın xilas olmağa cəhd göstərsə də, onu qatarın altına itələyən Magdalena yenidən qatara tərəf itələyərək reyslərin altında əzilməsini seyr edib. Cinayəti soyuqqanlıqla izləyən Magdalena polis tərəfindən saxlanılıb. Dəhşətli cinayəti rahat şəkildə etiraf edən qadının psixi problemləri olduğundan şübhələnən polis onu əvvəlcə xəstəxanaya aparıb. Hadisə anbaın təhlükəsizlik kameralarına düşüb. Sosial şəbəkələrdə yayılan görüntülər izləmərə qorqırır. Faktla bağlı cinayət işi açılıb. Bax belə, bugünə çatdırmaq istədiyimiz informasiyalar bunlar idi. Əgər sizin də şikayətiniz, başınıza gələn və qarşılaşdığınız maraqlı hadisələr varsa, qaynar xəttimizlə və WhatsApp-ımızla əlaqə saxlayın. Sağ olun, Allah əmanət olun.